Dəyərli müştərilərimiz, xoş gördük. Bina açıqlıqda, şəxsi tikili ev. Həyətinə maşın yerləşir, geniş məhəllədir, rahat marketə yaxın bir yerdədir. Bu gördüyünüz sol tərəfdə bax kombi evi, evin arxasından keçişdir. Bu da bizim evimizin həyəti. Yayda oturmaq üçün yeri. Evimiz koridor sistemli, çox geniş, şəxsi tikili evdir. Keçən inşallah evimizin içərisinə. Girəndə geniş koridordur. Gördüyünüz kimi koridor çox böyükdür. Burada yerləşir bax. İndi keçək mətbəx hissəsinə. Mətbəx hissəsi gördüyünüz kimi geniş mətbəxdir. Mətbəx mebeli qalır evdə. Keçən inşallah sanitar sanuzerini tanış edeyim sizə. Girəndə burada böyük sanitar sanuzeridir. Gördüyünüz kimi. Zal hissəsi çox genişdir zal. Həddindən artıq böyük zalımız var. Evdə xona mebeli qalır. Dediyim kimi burada yerləşir bir yataq otağımızdır. Müəyyən əşyalar evdə qalacaq. Bu da ikinci yataq otağımız. Dəyərli müştərilərimiz, evimizin qiyməti 85 mindən çıxıb satışır. Evimiz binatçılıqda yerləşir. Asfalt yola çox bir yaxın yerdə. Allah xeyirli versin.